Global ve yerli seviyede pandemiya dövrü turizm sanayisine çok ciddi ziyan vurdu. Təxminən 75-80% gerileme oldu bu dövr ərzində. Artık pandemiya elbette ki bitmeyip ama səngiyib. Müxtəlif ölkələrdə yumuşatmalar var, o cümlədən Azərbaycanda. Bunun sayəsində demək olar ki, qlobal və Azərbaycan turizmi bərpa mərhələsinə qədəm qoyub. Artıq rəqəmlər müsbətdir, dinamika müsbətdir. Misal üçün Azərbaycanın göstəricilərini götürəndə, ötən illə müqayisə edəndə, bu ilin yanvar-may aylarında Azərbaycana səyahət edən xarici vətəndaşların sayı təxminən 2 dəfədən artıq olub. Yəni ki, bu ötən ilki rəqəmlərlə müqayisə edəndə 118% artım var. Bu müsbət dinamika davam edəcək. Biz gözləyirik ki, əminik ki, davam edəcək. Əlbəttə ki, pandemiya ilə bağlı vəziyyət nəzarətdə saxlanılsa. Bilirsiniz ki, Azərbaycanda ilk növbədə qərarlar veriləndə bu istiqamətdə ilk növbədə insanlarımızın və qonaqlarımızın sağlamlığının təhlükəsizliyi məsələsi nəzərdə tutulur. Ondan sonra digər məsələlər, deməli ki, o digər qərarlar verilir. Böyük regionumuzda baş verən geosiyasi məsələlər əlbəttə ki, müəyyən dərəcədə turizm axınlarına təsir göstərib və bazarlar dəyişib, kommunikasiyalar çətinləşib. Əlbəttə ki, bu da qeyd edildiyi kimi qiymətlərə də təsir göstərir. Əlbəttə ki, Azərbaycan bu dönəmdə attığı addımlar odur ki, biz ənənəvi bazarlarımızla yanaşı digər bazarlarda da fəal marketing işlərini, tanıtım işlərini aparırıq, cəlb etmək işlərini aparırıq. Bu əsasən bu il üçün, bu ilin yayı üçün seçdiyimiz prioritetlər İsrail, Yaxın Şərq ölkələri, o cümlədən Səudiyyə Ərəbistanı, Qətər, Ərəb Əmirlikləridir, Asiya ölkələri sırasında Hindistan, Pakistanı xüsusi vurgulamaq istəyərdik və əlbəttə ki, bizim indi aldığımız statistik göstəricilər də göstərir ki, istiqamətlər dəyişir, istiqamətlər fərqli nəticələr göstərirlər. İndi bizdə misal üçün 5 ay ərzində ən çox gələn xarici vətəndaş, səyahətçi Türkiyə vətəndaşları olub bu il. Xəzəryanı ölkələr arasında müəyyən yeni məhsullar var. Bu ilk növbədə Orta Asiya ölkələri ilə olan əməkdaşlıq çərçivəsindədir. Biz indi yeni kombo turlar hazırlayırıq ki, onlar əhatə edəcəklər İpək yolu marşrutunu. İpək yolu marşrutu çərçivəsində, məsəl üçün, Silk Road, Gold Silk Road ki, sağlamlıq turizmi ilə bağlı və s. Yeni məhsullar hazırlanır. Bundan əlavə gözlənti ondan ibarətdir ki, Rusiya tərəfi Piotr Veliki kruiz laynerini deməli Xəzərə istifadəyə verəcək. Xəzərdə istifadəyə verəcək. Bu da ilk kruiz layner olacaq və s. Ümumilikdə əlbəttə ki, Xəzərin potensialı tam olaraq turizm sahəsində hələ ki açılmayıb, istifadə edilmir və əlbəttə ki, Xəzəryanı dövlətlər bunu bilirlər, müvafiq qurumlar bunun üzərində iş aparırlar və biz düşünürük ki, bu potensialdan daha səmərəli istifadə etmək olar. Azərbaycan turizm sənayesi pandemiya dövründə dayanmamışdı əslində. Yeni məhsullar yaradılırdı, yeni marşrutlar qurulurdu, rəqabətin artırılması üzərində iş aparılırdı ki, biz bunun bəhrəsini bu günlərdə görürük, artım müşahidə edirik. Yəni Azərbaycana səfər edən insanların, xarici vətəndaşların sayında və əlbəttə ki, müəyyən institusional addımlar hələ irəlidədir. Bilirsiniz, bu il yeni qanun qəbul edilib və qüvvəyə minib. Orada bir sıra məsələlər var, həm otelçiliklə bağlı, həm bələdçilərdən bağlı, həm turizm agentliklərinin mülki məsuliyyət sığortası ilə bağlı, turizm reyestrinin yaradılması ilə bağlı. İndi qanunun altı sənədləri hazırlanır ki, bu işlər tam olaraq
başlanılsın. Biz düşünürük ki bu turizm sahəsinə və turizmin istehlakçılarına deməli effektiv bir yardım edəcək. Digər tərəfdən müəyyən institusional məsələlər var ki, müzakirələr gedir. Hələ bizdə qarşıda belə bir məsələ var ki, quru sərhədlərin məsələsinin müzakirəsi və s. var ki, açılması ilə bağlı. İşğaldan azad edilmiş ərazilərin turizm potensialı çox cəlb edicidir. Zəngin potensialı var işğaldan azad edilmiş ərazilərin. Bizim burada bir neçə yanaşmamız var. İnkişafa bağlı, yəni mövzulu məhsulların yaratmaq, tematik məhsulların yaratılmasıdır. Bir də ki, regional hansısa bir layihələrin həyata keçirilməsidir. Bilirsiniz ki, artıq müvafiq infrastruktur qurulur və rekord templərlə qurulur işğaldan azad edilmiş ərazilərdə. Otellər Şuşada, misal üçün, istifadəyə verilir, digərləri təmir edilir. Ağdamda yeni otelin təməli qoyulub. Bu başlanğıcdır, əlbəttə ki, otellərin sayı orada daha çox olacaq. Bu dövlətin dəstəyi ilə, investorların iştirakı ilə həm deməli nəqliyyat xablarında, yəni qurulacaq, həm turistlərin daha çox cəlb edilən yerlərdə.